bakmadılar. Raks olarak demeyeceğim oynuyorlar. Sözümü getirmişim. Millet oyu almayıp. Urmu deryası bizim için azizdi. Bizim çırağımız odur. Gedəndə indi oradan baxırıq, ağlarıq. İfasının Azərbaycanda da böyük rəğbət qazandığından bizim vasitəmizlə xəbərdar olan İbrahim Əlizadə Səni deyirlər mahnısını məxsusi olaraq ATV üçün də oxudu. Ay dostlar, ay ATV-nin müdirləri, sizi deyirlər, məni deyirlər, sizi sevənlər, Azərbaycan deyirlər. Təqdim olsun tamam izleyənlərizə. İranda soydaşlarımızın başlattığı rəqs kampaniyasına Azərbaycanda da qoşulublar. Tanınmış simalardan tutmuş sadə vətəndaşlara kimi bir çoxları bu axına dəstək verir. Sən!